Artıq new measure və new column mövzularını öyrəndik. İndi isə onlar arasındakı fərqlərə baxacağıq. Hansı hallarda measure, hansı hallarda isə calculate column istifadə olunur. Bunlara baxacağıq. Biz indi CS cədvəlinin üzərində sağ klik eləyib new column seçirəm və formula barda belə bir DAX formuası yazacağam. Məsələn, high sales və burada mən if şərtindən istifadə eləyib yazıram ki, əgər bizim sales amount-umuz, burada sales amount tapım, əgər bizim satış dəyərimiz 1000-dən çoxdursa, o zaman bizə məsələn high versin nəticə olaraq. Əks halda isə low versin və bu şəkildə edib enter basıram. Və indi data view-a keçib görürəm ki, bura yeni bir sütun əlavə etdi. E, Sales amount-u 1000-dən çox olanlara high, 1000-dən az olanlara isə low nəticəsi düşdü. Yəni new column, yəni calculate column cədvələ yeni bir sütun atır və ona uyğun nəticələri göstərir. İndi isə eyni nümunəyə oxşar bir nümunəni measure üzərində edək. Sağ klik edib new measure basıram və formula barda indi isə belə bir measure yaradaq. Count-dan istifadə edək. Calculate, daha sonra count rows və indi bura sales yazıram, cədvəl seçirəm və cədvəl seçəndən sonra burada sales amount sütununu seçirəm və böyükdür 1000-dən. Bu şəkildə burada enter bassam, artıq meycəmiz yarandı. İndi ekrana bir kart vizualı əlavə edirəm və həmin o meycəni Hisense nə adını tapım? Hə, burada. Bunu kart vizualına əlavə edirəm və bizdə hazırda 17K, yəni 17.000 dənə sətir var ki, 1000-dən yüksəkdir sales amount-u. Və bu şəkildə fərqi görə bilirik ki, calculate column yeni bir sütun yaradır. New measure isə bizdə sadəcə bunun nəticəsini bizə göstərir bu şəkildə, yəni dinamikdir. Başqa bir fərqi isə buradan görə bilərik ki, məsələn bu calculate column-dır. Qarşısındakı ikona baxa bilərsiniz. Bu isə measure-dir. Measure-dən qarşısında kalkulyator işarəsi olur. New column-ların qarşısında isə burada fx kimi funksiya yazısı olur və buradan da seçə bilərik. Biz həmçinin daha bir fərqi də budur ki, əgər biz calculate column yaradarkən mütləq cədvəli seçməliyik, düzgün cədvəli seçməliyik istifadə edəcəyimizi və sağ klik edib new column etməliyik. Məsələn, mən indi buradan new column edirəm və burada mən sales cədvəlini çağırsam, sales cədvəlində bunlar sadəcə mecalərdə gəlib. Mən sales cədvəlindəki sütunları görə bilmirəm. Məsələn, sales amount yazsam, gəlməyəcək, gördüyünüz kimi. Səbəbi də ondan ibarətdir ki, biz bu cədvəli seçməmişik. Bu cədvəli seçib sağ klik etsək, sales cədvəlində, bu zaman gördüyünüz kimi sales cədvəlindəki sütunlar gəldi. Yəni bir fərqi də bundan ibarətdir ki, əgər hansı cədvəli seçmək istəyiriksə, hansı cədvəldən istifadə etmək istəyiriksə, onun üzərində sağ klik edib column yaratmalıyıq. Media-da isə belə bir problem yoxdur. İstədiyimiz cədvəlin üzərində basıb əlavə edə bilərik. Sadəcə məsələn, toplam satışlar, total sayısı biz customers'ın içində yaratmağımız çox da məntiqli deyil, amma yəni ola bilər. Sütun adları gəlir və istifadə edə bilərik. İstəsək sonradan yerini dəyişə bilərik. İndi isə başqa filtrlərə davranışlarına baxaq.
Bura biz slicer əlavə eləyək və buradan ölkələr üstünə atıram. Məsələn, Azərbaycanı seçsəm, gördüyünüz kimi bu kart vüzüalında dəyişiklik oldu. Məsələn, Fransanı seçsəm, eyni oldu. Dəyərlər eynidir. Hə, Amerikada dəyişdi. Gördüyünüz kimi dinamik işləyir. Yəni filtrlər dəyişdikcə həmin meja da dəyişir. Amma data-view-a girib görsək ki, burada bu bayaqları yarımçıq yaratdığımız calculate column-dır. Ona görə error verir. İçərisində heç nə yazmamışıq. Bizim lap birinci yaratdığımız high sales var idi. Yəni 1000-dən yüksək olanları high versin. Gördüyünüz kimi burada heç bir dəyişiklik olmadı. Yəni filtr calculate column-a təsir etmir. Sadəcə meja təsir edir və meja da dinamikdir. Əgər məqsədimiz yeni sütun yaratmaqdırsa, calculate column-dan istifadə edə bilərik. Əgər məqsədimiz ümumi nəticəni hesablamaqdırsa, bu zaman meja istifadə edirik. Məsələn, e, satış saylarına baxmaq istəyiriksə, orta satışa baxmaq istəyiriksə, bu zaman meja istifadə edirik. Performans cəhətdən baxdıqda, calculate column-da bütün sətirləri hesablayır və yaddaşda saxlayır. Əgər sətir sayımız məsələn 1 milyondan çoxdursa, o zaman performansı zəifləyə bilər, aşağı sala bilər. Yaddaş cəhətdən baxdıqda isə yenə e, ayrı bir sütunda qaldığı üçün əlavə yaddaş tələb eləyir calculate column. Measure isə yalnız DAX formunu saxlayır və yaddaşa əlavə nəticə yazmır. Və bir də ən çox edilən səhvlərdən biri odur ki, orta satış, ümumi mənfəət, məsələn, satış sayları, bu tip hesablamaları calculate column-da yaratmağa çalışırlar və bu da səhvdir. Əslində bu measure, bu tip hesablamalar measure istifadə olunmalıdır. Yekun olaraq biz calculate column və measure arasındakı fərqlərə baxdıq.